Vətən səmasında yağı düşmənə zərbələr indirən 44 günlük vətən müharibəsinin ilk şəhid pilotu Mayor Qasımov Abbas Rızaoğlu şəhadəti ilə müharibədə qələbənin başlanğıcını qoydu. Düşmənin hərbi hədəflərini havadan dəqiq zərbələr indirərək məhv edən Mayor Qasımov 1986-cı ildə Qərbi Azərbaycanın Uluxanlı mahalında dünyaya göz açıb. 2003-cü ildə Binəqədi rayon 157 nömrəli məktəbi bitirib. Elə həmin ildə Heydər Əliyev adına Dövlət Təhlükəsizlik Xidmətinin Akademiyasına daxil olur. Martın 17-si günü 12-yə 20 dəqiqə işləmiş Abbas anadan olur. Həkimlər dedi ki, oğlun olur. Ana o qədər sevinər ki, sevincdən ürəyim dayanırdı. İndi təsəvvür elə ki, 35 yaşını Abbas mənsiz keçirdi. Mən Abbassızam. Ana deyir ki, ermənilər o vaxtda məkirlərindən əl çəkmədilər. Onlar gözlərini dünyaya təzə açan, hələ qığıltı nədir bilməyən körpə Abbasa qəsd etdilər. Orada ermənilər elə elədilər ki, Abbasın göbəyinə infeksiya saldılar. Xəstə oldu Abbas. Abbas 3 il, 2 yaşına qədər yerimədi. 88-ci ildə qaçqın olduq. Qızı dədəsi qucağımda gətdi, Abbas ilə mən qucağımda gətdi. Burada müalicə elədik, buradakı həkimlər yaxşı elədi Abbası. Gəldi burada birinci sinifə gedəndə Abbasın qara günləri başladı bala. Atası rəhmətə getdi. Abbas uşaqlıq görmədi. İnan mənlə bərabər ağladım ağladı, güldüm güldü. Gecə yatırdıq, sabaha nə isə yeməyimiz olmayanda ağlayırdıq, güləndə də gülürdük. Nə işləyirdiniz özünün sənin vaxtı? Həmin vaxtı baxçada müəllimə işləyirdim. Sonradan vəziyyət yaxşı olmadığına görə xadimə işlədim. Onlar hər il sağlamlıqdan keçirdilər. Axırıncı dəfə sağlamlıqdan keçəndə dalağında problem olub. Həmin o həkim yazmayıb, qol çəkməyib. Həkimə hirslənibdir ki, mən getməliyəm. Bax, müharibəyə getməmişdən bir həftə qabaq. Mən getməliyəm. Qız ağladı. Hirslənib qız ağladı. Qız da acıq eləyib, qol çəkib. Gedib kağızını alıb gələndə görübdür ki, qız ağlayır. Girib qıza deyibdi ki, gedirəm, gedib gəlməmək var. Məni bağışda da, məni halal elə. Mən sənə hirsləndim. Yoldaşları gəlib deyib ki, deyir, getdik biz həmin qızın yanına, qız özünü bağışlamır ki, mən niyə ona qol çəkdim? Qoy mənə hirslənərdi, amma mən ona qol çəkməyərdim. Sonra biraz söhbət elədi, yemək yedi, uşaqlarla biraz oynadı. Sonra 26-sı artıq səhər durdu, yeməyini yedi. Axşamdan sumkasını da papaltarını hazırlamışdı, gedəcəkdi Ezamət rayona. 26-sı səhərdən durdum, normal işə bilirdim rayona gedəcək, amma dedim, hə, axşam gələcək evə. Elə düşündüm ki, axşam gələcək evə. Getdi, yola saldım, səhər çıxdı, getdi. Gün ərzində də belə mesajlaşdıq, danışdı. Salamatçılığı idi. İşdə axşamı da danışdıq. Dedi dua eləyin, 26-sı axşamı dedi dua eləyin.
dedim Allah köməyə biz olsun. Dedi uşaqlardan da ehtiyatlı ol, mamadan da ehtiyatlı ol. Özünüzü qoruyun. Allah'a əmanət olun, elə dedi. Dedim görüşərik inşallah gələsən. Bilirəm ki yaxşı olacaq hər şey qaydasın. 27-si artıq səhərdən oxuduq xəbərlərdə ki müharibə başlayıb. Zəh vurduq amma zəh çatmadı Abbasın. Mesaj yazdıq, internetdə də problemlər vardı. Mesaj yazdıq, mesaj çatmadı, zəh vurdum. Telefonunu açmadı, dedi bu nömrəyə zəng çatmır. 27-sindən sən demə şəhid olub amma biz bilmirdik. Gün ərzində çox pis keçdi, həmin gün çox narahatçılıq içində keçdi həmin gün. 27-sində amma dostdan, tanışdan bilmirəm, xəbər aldıq, dedilər yaxşıdır, narahat olmayın, yaxşıdır Abbas. Biz də özümüzü ovundurduq ki, yaxşıdır. Sonra 28-i artıq səhər xəbəri gəldi ki, Abbas şəhid olub. Gün ortaya da saat artıca 4-3 olardı, özü gəldi. Dinən Zəhrə nənə, sənə təbrik edirəm. Sənə təbrik edirəm. Sən təbrik edirəm. Atamı yaddan çıxartma. Atamı yaddan çıxartma. Deyirdi, mən istəmirəm, mənim övladım məcbur deyil, getsin institut oxusun, mən uşağımı məcbur eləyə bilmərəm. Yəni, meyli istəyi haradsa ora oxusun, bəlkə uşaqdır, böyüyəndə deyəcək, mən dərzi olmaq istəyirəm, ya aşbaz olmaq istəyirəm, bilmirəm, usta olmaq istəyirəm. Dedi, nə olmaq istəyir, ona özüm yönəldəcəm, getsin. Böyüyəndə nəçə olmaq istəyirsən? Mən olmaq istəyirəm, böyüyəndə diş həkimi. İstəyirəm, ya da istəyirəm olmaq ata. Abbasa, bilsin, mən bu hərbiyə getməyi mən axşılamışam. Bizim kənd, Masis rayonunun Rəncbər kəndi, Zastavan içindəyib. Biz hərbi dərsini soldatlarla keçirdirdik. Abbasa deyəndə ki, biz soldatlarla avtomat sökürük, yığırıq. Abbas elə-belə baxırdı, deyirdim ama elə-belə danışırsan həvəslənirəm. Evə gələndə əlbəttə yorğun olurdu. Yenə də nə qədər yorğun olsa da, yenə uşaqlarla oynayırdı, vaxt keçirdirdi, onlarla söhbət eləyirdi, danışırdı. Bayraq müəllimdir, bayraq kimliyim, bayraq öz yurdumu, öz hakimliyim. Bunu kim alıb? Ata. Mən istəyirəm ki, ata qayıtsın. Ulxanlı rayonunu alsalar, yolu açsalar, Ulxanlıya gedərsən rayona. Deyirdim mən balam, Ulxanlı rayonunda o Zəngi çayı var. O Zəngi çayından kəndimizə qədər iməkliyə gedərəm. Sağ ol, əsgər! Abbas Qasımov sağlığında dəfələrlə komandanlıq tərəfindən təltif olunub. Ölümündən sonra isə Vətən uğrunda medalı, 3-cü dərəcəli Vətənə xidmətə görə, eləcə də Qubatlının azad olunması medalı ilə təltif olunub. Ruhu şad olsun. Paramız mübarək olsun.